daha dedim ki 2500. Aktör oyunu yaxşıydı. Mən bunları zəhmətlə böyütmüşəm. Ocumu bəsləmişəm mən bunları. Millilik gördük. Atalay isə məşhur ingilis yazarı Christopher Columbdan qalıb. Yalan deyibmişim. Mövzu ilə də videonun heç bir əlaqəsi yox idi. Mövzunu axıra çatdıra bilmədilər. Tələb eləyirik, bunu da istəyirik. Bədbəxtçiliyimiz ondadır ki, hətta professional aktyorlar belə səhnə danışıqlarında defekt var. Bu birbaşa cinayətdir. Akşamınız xeyir olsun. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin təşəbbüsü və dəstəyi ilə Azad Azərbaycan Teleradio Yayım Şirkəti və bu şəhərdənin birgə layihəsi olan Şən Gənc efirdədir. Xoş gəlmişsiniz həm qonaqlarımız, həm münsiflərimiz. İcazənizlə bir-bir o dəyərli münsiflər heyətini sizlərə təqdim edim. Respublikamızın, o başdan başlayıram, Respublikamızın əməkdar artisti Coşqun Rəhimov bizimlədir. Qarşısında həyəcanlandığım, hər sözünü eşidərkən diqqətlə qulaq astığım, görəsən tənqid mi edir məni, tərif mi edir deyə həyəcanlandığım bütün Azərbaycan xalqının sevimlisi, Respublikamızın xalq artisti Afaq Bəşir qızı bizimlədir. Sevgisinə, səmimiyyətinə doyum olmayan Respublikamızın əməkdar artisti Rafael İskəndərov. Və bugün aramızda yeni bir münsiflər heyətinin nümayəndəsi var ki, Kəmandan Oxatma Federasiyasının məşqçisi Allahverdiyə Fuad bizimlədir. Xoş gəlmişsiniz. Fuad bəygil tərəfdə yaydı deyəsən. Soyuq deyil sizə? Biz sətinli illərə öyrəşmişik bizim üçün yaxşı. Xoş gəlmişsiniz. O sənəti ilə nə qədər yayı çəkir, ona görə yaydı. Çox çətin sənətdir Fuad. Bəli, qıraqdan baxanda asan görsən, amma dərinlikləri... Asan bir sənət seçirdin daha. Bu, yəqin Robin Hood filminə baxandan sonra əmələ gəldi sevgi sənə. Yox, belə də bizim ən qədim idman növümüz. Bəli, gözəl, onu düzdürdünüz. Uğurlar olsun. Çox sağ olun. Gördüyünüz kimi Fuad bəy, bugün işiniz asan da olmayacaq. Afaq xanım, xoş gördük sizi. Xoş gördük. Darıxmışdıq sizin üçün. Necəsiz? Yaxşı, əla. Yaxşısınız. Sizi gördüm, laf yaxşı oldum. Ay, çox sağ olun. İnşallah verişin sonuna qədər bu fikirdə qalarsınız, deyirəm. İnşallah. Ümid eləyirsə. Ümidlərim var. Özdə fikir vermişəm. Afaq hamı görəndə Coşqun bəy daha çox üstümə gəlir. Coşqun bəy, necəsiz? Çünki arxalandığım bir qüvvə var da. Bu insan hələ belə insan deyil. Bu doğrudan da Azərbaycanın təməlidir, mən belə deyərdim, yumor sahəsində, teatr sahəsində, kino sahəsində bir təməldir. Və bizim ondan öyrənəcəyimiz çox şeylər var. Nə yaxşı ki, varsınız. Allah canlı, sağ olasınız. Nə yaxşı, varsınız. Var olasınız. Rafael bəy, bugün dəstəyi sizdən gözləyirəm. Necəsiz? Yaxşı olur, danışmışam, hər şey yaxşı olur. Hər şey yaxşıdır, çox xərç edəm. Mən tək qoymuyorum. Hər şey yaxşı olur. Bəli. Şən Gəncin bu axşamki layihəsinə start veririk. Əvvəlcə, ötən həftə haqqında qısa bir xülasə deyim ki, ötən həftə A qrupundan Ucar Gənclər Evi bizi tərk etdi. Gördüyünüz kimi artıq onun emojisi də ağlamağa başlayıb. Yerdə qalan komandalar hələ ki gülürlər. Bugün B qrupundakı Gənclər Evinin nümayəndələri ticarət mövzusunda yarışacaqlar. 15 min manat uğrunda mübarizə bugün də gərgin olacaq. Maraqlı, gülməli və yaxud da necə bax onun müsiflər heyətinə bərabər qərar verəcək tamaşaçılarımız, amma gərgin olacağına söz verə bilərik. Çünki bizim yarışmamızın Şən Gənc layihəsinin 5 namizədə olacaq sonda qalibiyyət uğrunda mübarizədə. Ən baxımlı kanalda Şən Gənc layihəsinin qalibi olub bütün Azərbaycana səsini duyurmaq, səsini eşitdirmək çox çətin məsələdir. Çünki birazdan biz o qalibləri, o mükafat uğrunda mübarizə aparan gəncləri filmlərdə də görə biləcəyik, televiziya verilişlərində də görə biləcəyik, hər hansı digər yarışlarda, verilişlərdə görə biləcəyik ki, burada sizin üçün çox gözəl bir qapı açılıb, yaxşı dəyərləndirin, o qapıdan müvəffəqiyyətlə və uğurla daxil olun deyirik və yarışmamıza icazənizlə başlayırıq. Müzik
Daha dedim ki, 2500. Aktör oyunu yaxşıydı. Mən bunları zəhmətlə böyütmüşəm. Ucumu bəsləmişəm mən bunları. Millilik gördük. Atalay isə məşhur ingilis yazarı Christopher Columbdan qalır. Yalan deyibmişim. Mövzu ilə də videonun heç bir əlaqəsi yox idi. Mövzunu axıra çatdıra bilmədilər. Tələb eləyirik, bunu da istəyirik. Bədbəxtçiliyimiz ondadır ki, hətta profesional aksiyonlar belə səhnə danışıqlarında defekt var. Bu birbaşa cinayətdir. Bugün bir daha qeyd edirəm, B qrupundakı komandalar ticarət mövzusunda videolar göndəriblər. Müsiflər heyətimiz böyük intizarla gözləyir ki, təqdim edək artıq. İlk olaraq Axtafa Gənclər Evinin videosuna baxacaq. Bu nədir dranqlet gətirirsən? Ay, dranqlet də, sən nə danışsan? Ay, eşitmirsən, mahnına da deyir ki... Al, ay qardaş, maşınını mən Mercedes istəmişəm sənə. Ay, baxmam öz, qərar vermə. Bax, bu var, bax bu, bax bu. Paramın canı bu 5 qaskadı. Nəhtən oğlu, nəhtən? Ay, paramın canı verəm bu 5 qaskadı, gör, buna qaska vurulub. Gəl bura. Ol, çörəkli maşındır, çörəkli. Bax, bacı, sən də bax, çörəkli maşındır. Çörəkli. Bunu gör sən bunu. Fuskos başlığı kəmiz bir sümüğündəndir. Çəçəçə indi motora. Əsas məsələ maşında motor. Açılma səsini eşit edə bilən ailəsidir. Bunun motoru tamam başqa aləmdir. Bunun motorunu zavod imiş. 20 gəlsin şüqa. Dağıtlıdır, bax. Əsas məsələ, əsas məsələ. Vay, bu maşını arvada alacaqsa. Bura hədədim. 20 gəlsin. Hadi hadi, buradan kaçtı. Ben sana maşın üstünden bir adet kızdırıcı veririm. Mevlisi, davay, herkese böyle... Al, bu senin pulun. Bu ben pulum. Ay, verelim lan, sen 5 katı gel. Bir yak dediniz, alacağım lan hadi. Al, lan, maşını da sattınız. Ha, senin tumunu alacağız. Ne bittin sen, herkese veririk. Ben sana dedim, satacağım lan. Halal, sağ ol, sağ ol. Sağ ol. Sağ ol. Dedir, indi orada bir dənə nolatı var, mənə hamı tanıyır da bu şey. Ha. Onu da satırsan, oradan da hörmət edir. Mən oradan biraz çox hörmət edir. Axtafa? Afaq xanımın qəzəbli baxışları, ciddi baxışları. Video haqqında rəy bildirmək istəyirsiniz? Keçən verişlərdə demişik ki, onsuz da yəni, qeyri-peşəkar çəkilişlər olur. Hələ səsi də belə eləyirlər. Yəni, surətli verirlər videonu. Başa da düşülmür bir momentdə nə istəyirlər. Ticarət haqqında getdi, bəli, bu. Amma onun mövzunu axıra çatdıra bilmədilər. Yəni, başa düşmədim. Düzdür, o xanımı da o semçika satmaq ticarəti ilə qatmışlar oraya. Amma belə, yəni, mənim üçün aydın olmadı. Afaq xanım. Mən də Rafael bəyin elə fikri ilə, fikrinə şərikəm. O... Qadın, tum satan qadın, nə isə bir ora bir sonluq qoymalıydı da, o bizdə incəsənətində bir udar mövzusu. O olmalıydı ki, burada gülüş də doğsun və bu səhnəciyi də tamamlasın, bilək nədir. Səs həddindən ziyadə çox qırqır elədiklərinə görə eşidilmir. Həm də bunlar cavan uşaqlardırlar, bunlarla özləri tempdə danışsaydılar, daha yaxşı olardı, nəinki belə də qırqırla eləmək. Ona görə də başa düşmədi. Mən bilmədim də, başa düşmədim. Növbəti videoya keçəcəyik, amma ondan öncə deyim ki, artıq neçə vaxtdır ki, Münsiflər heyətimiz sizə səslənir, əziz komanda nümayəndələri. Bu tezləşdirilmiş səslərdən istifadə etməyin. Onsuz da çəkiliş etibarilə eşitməyə çətinlik çəkilir. Çünki həvəskar çəkilişdir bir çoxları. Gənc olduğunuz üçün sizə bu şərait yaradılıb. Amma onu tezləşdirərkən vaxtdan udmağa çalışırsınız qazanmağa. Nəticədə heç kim heç nə anlamır. Xayiş edirik, bunu nəzərə alasınız. Astara Gənclər Evinin də videosu var. Görək onlar ticarət mövzusunda nə düşünürlər. Salam, xoş gəlmişsiniz. Buyurun, nə lazımdır? Nəsə, bir şey baxmaq yapmışam burada. Buyurun, keçin. Ayaqqabının 43-ü var, qardaş. Bəli, bəli. Bu hilənizi 43 razım edin. İstəyirsiniz, yoxlaya bilərsiniz. Nasıl olur, belə zəndəkiniz olur. Yoxsun.
Yaxşı deyir, amma nəsə biraz sıxdı ayağımı. Narahat olmayın, bir həftədən sonra böyüyəcək. Onda qalsın, bir həftəyə gəlib götürərim. Necə? Yəni, sondakı o yumor olmasaydı, təəssüf hissi ilə izləyirdik, hə, deyəsən? Hə, elə, Afakan bəyək dediyi udar nöqtə, nöqtəsini qoymaq o idi də elə. O öz malını satır, satılmağa görə onu dolayır, o da onu dolayır ki, onda qalsın bir həftədən sonra gəlir. İndəsə bilmərəm, onu dolayır, yoxsa o... Məncə yox. Ayıq satıcı ilə ayıq alıcı, mən belə deyərdim. Yox, alıcı ayıq da öldü, deyəsən. Doğrudan inandı ki, bir həftədən sonra böyük. Amma maraqlı idi. Astaranın fikirləri mənim olduğum verilişdə də çox həddi nəzərçi, ola qalib gəldilər. Və mən sizə deyim ki, o qədər çəkilişin içində bir-iki nəfər adam fərqləndirsə dəstə, onlardan biri də Astar oldu. Astara baxmayar ki, Lənkəranda Dövlət Dram Teatrı var, amma Astara, yəni bu teatra daha yaxındır, bu çəkilişə. İncisənətə qəribə çox yaxşı. Çox gözəl var idi, mövzu var idi. Qısa... Fuad bəy, dəqiq nişan ala bildilər yoxsa yox, hədəfə? Hədəfə yaxınlaşdılar. O birisində nisbətən bu daha ürək açan video oldu. Fuad bəy, bəli. Adətən biz uşaq vaxtı, indi də yəqin ki, uşaq vaxtı bir üç razmer, üç ölçü böyük paltarlar alırlar da, yəni ki, böyüyəndə geyinərsən deyə. Var, olub sizin də başınıza gəlib? Hamı ondan böyüyüb də. Bir paltar üç il sonra. Bir kostüm giyinirdik, barmaqlarımız görsənmirdi, doğrudan. Coşkun bəy, sizdə necə? Olub qatlayırdılar. Qatlı, hər ildə o qat açılırdı. Bastırma deyildi, bastırma. Yadındadır, qurtqalar 200-dilər. Dək elə qurtqa 200-di olsun, apaqam. Coşkun bəy o haqdı. Maalesef. Nə alıblar, o vaxtdan giyinirəm, görməyəm. Neçə ildir, Rafael bəy? Neçə il öncə almışdılar? Elə 7 yaşından nə almışdılar? Nə alıblar o da? O vaxta qədər giyinirəm. Amma keyfiyyətli demişdi, gələr də giyinirsiniz. Gəlin Beyladan Gənclər Evinin videosuna baxaq, görək onlar nə deyirlər. Ay təkinə, gül təkinə, birin dal, ev təkinə, beşin dal, salam, xoş gəlirsiniz. Buyurun, aricin atışmalılarımız gəlir. Ucuz qiymətə. Yəni, bu aricin aldım. Balamın balamı, canımdan orijinal bu boza deyil onu məsələn. Yox, səvər. Yaxşı, alıram. Bu nə, Dilvi? Anam mavi gözlərini yaxşı yaraşır, edəyəm. Sənə anam mavi gözü yox, Dilvi. Əyə, saçdır. Qiymət neçədir onun ikisini? Tam ya yüzünü ya qırqır, sən yüzə verərəm, o mayasından verirəm, ha. Sağ ol, Allah bərəkət versin. Yenə gəlin, biz açıqdır. Camaatın evini yıxdın iyi. Niyə sən müdür, malımız satıldı, əsas neçə gündə işləyəm. Böylə qalmadı. İyidi. Aytəkin, Gültəkin evdəki. Kim idi onlar? Fuad bəy. Necə deyərlər? Yaxşı bir şey deyildi o. Ayıqdılar, indikilər laf ayıqdılar. Kim görürsün, mövzulara bax. Nə idi yaxşı oldu? Dublonka da qızın öz dublonkası idi. Maqazində elə şey satmırdılar. Yox, Fuad bəy üçün yaxşı olmayan nə idi, deyirsiniz, yaxşı deyil. Aytəkin, Gültəkin, çöldəki, evdəki onları qatmaq lazım deyil. Elə Aytəkinlə, Gültəkinlə başını bağlamaq lazım. Ailəlisiniz? Xeyr. İnşallah. Yaxşı başlayıb. Yaxşı başlayıb. Göran Boy Gənclər Evi də ticarət mövzusunda video göndərib. Xoş gəlsin, kəsər. Kesirələşin. Xoş gördük, bizə vaxtlarım. Əlində bir ev var, tam sizə uyğundur. Zərdalan da sizə çox yük düşməyəcək, qazaq 5 şeydə metodasın. Bax, bu öl, hər şey daxil 27.500 vardır. Biz Gənzaləyik, biraz aşağı olalım. Hira! Zürəsini səksinik. Yallah xeyir versin. Yox, bizim 8 ilə mövcudcəmiz var. O qiymətə yalnız bu var, uşaq orada düzəldir. 8 ilə bunu verərəm. İqrada, Minecraft İqrada düzəldir. Şərh bildirmədən münsiflər heyətin ixtiyarına buraxıram Göran Boy komandasını. Ticarətçi var, amma ticarət işi getmədi orada. İndiki gənclər biraz bu hazıra nazir olmaq mövzusunda alışdıqları üçün, əziz, B qrupunun nümayəndələri, ümumiyyətlə, şən gənc
layihəsinin nümayəndələri. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi sizin üçün belə bir şərait yaradıb. Ən baxımlı kanal Azad Azərbaycan telekanalı və bu şəhərdə birgə bir layihəyə imza atıblar ki, sizin kimi istedadlı gənclərə bir qapı açsınlar. Bunu məncə bu qədər barmaq arası baxmaq lazım deyil. Çünki komandamızın layihənin sizin görmədiyiniz nümayəndələri arxada bərabər çalışdığımız nümayəndələri bir-bir alqışlayırlar hətta özlərini. Bir-bir hazırdılar ki, siz bizə sual verin deyirlər. Əgər bir məsləhət istəyirsinizsə, bir fikir istəyirsinizsə, yəni bilmədiyiniz, anlamadığınız bir nüans varsa soruşun, izah edəcəklər. Səs vermə ədalətli mi olacaq? Qruplaşma mı var? Görək Xəzər Gənclər Evinin nümayəndələri necə bir video hazırlayıb. Qaz satıram, qaz. Qaz. 30 manata. Əşya almadım. Qaz satıram, qaz, qaz, qaz satıram, qaz. Salam Abdullah. Əleykum salam. Abi qazların baxa baxdı sən buna. Niyə su qiyməti satsan? Bilirsən necə də qonşu. Necədir? Oturmuşdum evdə, çay içirdim, zəh gəldi. Elə açdım, mənə dedilər ki, sən salam elək, elək salam, gəlib sənin qozunu kəsirik. Dəli olmadı. Mən bunları zəhmətlə böyütmüşəm, ocumu bəsləmişəm mən bunları. Mən bunların yeminə qədər almışam, Seydəlinin oğlundan almışdım mən bunları. Gül kimi idi. Hə, indi mənə sən gələdə sən qozunu kəsirik, dəli olmadı. Mən deyib, bunları dəyər dəyməzə satıram, 30 manat istəyirsən. Mən maya qaşı, yox istəmirəm, vallax xeyrimə çıxılasın. Vay, dədəli. Bu da olmadı. Ayşi, Ayşi evə gəldi. Gəldilər, qazı kəsdilər. Bu soyuqda donacaq. Deməli, bu videonu izləyərkən ən çox gülən kim idi, birazdan deyəcəm. Hətta gülməkdən üzünü belə aça bilmirdi. Birazdan deyəcəm, ən çox gülən. Qazı satan özü. Niyə özünə baxa bilmirdin? Özünə niyə baxa bilmirdin? Utandı. Qaz satan de bu da faxan. Hansı? Deyir. Sən gör o necə ləhçə ilə danışırdı, necə şirin danışırdı. Uşağı niyə vırırsa? Uşağı niyə? Bəs ay Rafael, balaca bir səhnə deyə, ora nəyəsə aksiyonun bir bəzəyi, bir düzəyi olmasa, elə sözlər deyilə get-get də. Cənub ləhçəsi idi də, yox. Cənub ləhçəsi idi, hə. Adınız necə oldu? Aktyor olmaq yolunda niyyətiniz var, davam edəcəksiniz. İndi görərik, münsiflər heyətimiz bu yolunuzu açıq mı görür, qapalı mı görür? Amma aktyor oyunu yaxşı idi, çəkiliş yaxşı idi, başa düşdük. Amma burada ticarətdən çox daha çox ticarət mövzusu yox idi. Yəni, biraz elə bir ki, zibilə düşmüşdük ticarətçi. Səhv başa düşmüşdük. Elə bir anonim, sinonim məsələsi var idi biraz belə, başa düşmüşdük. Qaz, o qaz, bu qaz, bu qaz. Yaxşı, onda mən tamaşaçılardan soruşuram. Xəzər Gənclər Evinin videosunu bəyəndiniz. Amma siz əl çalmırsınız. Siz əl çalmırsınız. Alqışla. İndi bəyənməyənlər də əl çalsın. Sən gördünüz ki, bəyənməyənlər. Kim bəyənmədi? Bəyənməyənlər əl çalsın. Bəyənənlərlə bəyənməyənlər. Gördünüz Xəzər Gənclər Evi. Qaradağ Qaradağ Gənclər Evində ticarət mövzusunda nəsə hazırlayıb, gəlin baxaq. Qaradağ Bu gördüyünüz qələmlər mənə atamdan xatirədir. Atama isə məşhur ingilis yazarı Kristofor Kolumbdan qalıb. Bu gördüyünüz qələmlərlə Kristofor Kolumb səfilləri, cinayət və cəzanı, balaca şahzadəni yazıb. Bu qələmlər 100 min dollarlıqdır. Amma mən bugün ehtiyacım var deyə bu qələmləri çox ucuz qiymətə satacam. Xanım, 100 min dedi o. Hə, niyə olmasın ki? Ay qardaş, nəinki 100 min, hələ bunu 200 minə də satmaq olar. Satıram bu qələmləri. 1000 dollar. 1100 dollar. 1200 dollar verirəm. 1300 dollar. Qulaq mənə. Götür bu pulu. Son pulundur. 1500 manat pul var burada. Bu qələmləri sat mənə. Yaxşı. Qəşəyə nazı, ha? Qara da. Kristofor Kolumbun
Səfirlər adında bir romanını tapsanız, gətirin şəxsən 1500 manatı özüm alacağam. Yəqin ki dilləndi, eşitmədiniz. Nə dedi? Məncə bu ticarət deyil, bu birbaşa cinayətdir. Dələduzluq. Amma ticarətdə dələduzluq. Bəli, bəli. O da ki tez-tez rast gəldiyimiz bir. Bəli. Yəqin ki Kolumb səfirləri yazanda Hugo da Amerikanı kəşf edilmiş hər halda. Kolumb? Afaq xanım, nə düşündünüz? Bilirsiniz qızım, bu dəqiqə bizim ən böyük yəni bədbəxtçiliyimiz ondadır ki, hətta professional aktyorlar belə səhnə danışıqlarında defekt var. Çətinlik çəkir. Çox çətinlik çəkirlər. Niyə bəzi filmlərdə, xarici filmlərdə 3-4 səhnə danışığı müəllim olur? Ekran danışığı müəllim olur. Çünki danışıqdan çox şey asılıdır. Açıq, məsələ, o uşaq orada Kolumb səfirləri yazıb, məsələ. Və onu başa düşünmədik. Vırmaq lazım idi. Başa düşürsünüz ki, səfirləri Kolumb yazıb. Bax, onu vırmaq lazım idi orada. Ondan sonra bunun qiyməti bu qədərdir belə. Sonra o yanındakılar, məsələn, ona canfəşanlıq göstərmədilər ki, tamaşaçı bilsin ki, bu bunun adamlarıdır. Çünki səhnə yiyilmir də, başa bilməlisən ki, bunlar hamısı aferistlər. Amma yenə də baxanda ümumən, hə, Rafael Can? Bir də qansın. Hə, Coşa. Mənə belə gəlir ki, firma var idi də. Mövzu var, bəli, mövzu var. Mənə belə gəlir ki, yəni bunlar birisi hələ iməkliyirlər. Ona görə də bu hər şey yerişində biz tələb eləyə bilmərik. Uşaqdırlar. Həvəslərini öldürmək olar. Biraz da yaxşı işləyə bilərlər. Ödül var. Var, amma bu rolika qalanda biz deyil. Yəni, ticarətə göstərdilər bizə ki, bu bir dələduzluq idi. Yəni, dələduzluq mövzusu olsaydı, bu tam üst-üstə düşürdü. Bizim verdiyimiz tapşırıq nədir? Ticarət. Ticarət. Bunlar ticarət üzərində qurulmuş bir səhnəci olmalıdır. Yəni, bunu da tələb eləyirik, bunu da istəyirik, bunu da müzakirə eləyəcəyik biz. Masallı gənclər evi də video göndərib, görək necədir. Gözün aydın arvad, maaşlar oturur. Nə yaxşı, kişi. Haçan da özübə bir şey almırsan. Bəlkə gedək sənə əyin baş alaq. Nə yaxşı, mən də fikirləşsən, bu gedək. Axı, kartda kifayət qədər məbləğ yoxdur. Maaş bu gün köçür, axı, necə olar? Bir də bunsuz yoxlayar, gözlə zəhmət olunuz. Bəli, alındı. Buyurun, sigarətdir. Bəs mənə nə oldu? Həyatım, səni də zora baldım. Çox sağ ol, mənə də fikirləşirsin. Kişiyə qalan corab oldu. Redaktorımız mənə deyir ki, münsiflərdən soruş ki, qadınlar niyə bu qədər geyimə pul xərcləyir? Deyə bilmirəm ki, onun cavabını mən də bilmirəm. Yəni, biz qadınlar niyə belə edirik? Bu sualın cavabını hələ də tapa bilməmişik. Afakam, sizcə niyə belə edirik? Qadınlar həmişə gözəl görünmək istəyirlər, fərqlənmək istəyirlər. Ona görə də qadınlar geyimə daha çox. İndi, əlbəttə, bu hər bir qadına şamil deyil, amma mən buna müsbət baxıram. Yəni, qadın əgər öz geyiminə, əlbəttə, zövqünə görə, ondan əlavə abrına görə, ondan əlavə bizim qayda qanun, mentalitetə görə belə geyinirsə, mən buna heç də pis baxmıram. İmkan dairəsində, əlbəttə, da indi gəlib yazıq kişiyə bir dənə corab alıb, özünü doldurursan qarderobu, yox. Ümumiyyətlə, mən çox paltar alan qadınları sevmirəm. Bir, iki, hər sezona uyğun al, dağıt, yəni bu il geyindiyin, Allaha çox şükür, pulun varsa, onu ver qohu məğrəbiyə, gələli başqasını al günə. Amma yığmaq, doldurmaq, heç bilmirsən də hara yiyinəsən, sabah da onu götürüb kiməsə verməkdə, o mən sən tərəfdar deyiləm. Fuad bəy, nə düşünürsünüz? Qadınlar sabah inşallah ailə quranda xanımınıza icazə verəcəksiniz? Bu çox həssas mövzudur. Yəqin ki, icazə alan olmayacaq, amma yenə də.
ideal namizətdir yani. Əziz xanımlar, burada bir ideal namizət əyləşib. Rafael bəy, sizə corab alan çox olur bayramlarda, ad günlərində? Başqa şey alan olur ki, elə. Corabdır. Amma Coşqun bəy coraba qani olanlara da oxşamır. Bəli, videoya keçək. Deməli, videoda... Corab almışdım, ona görə soruşurdum. Videoda nə gördük? Videoda onu gördük ki, burada əsl ev yıxan xanımdır. Bu ticarət deyil, bu ev yıxmaqdır. Yəni, ev yıxmaq mövzusu olsaydı, bu bəlkə də ən yaxşı... Daha yaxşı. Ən yaxşı səhnəciklərdən biri olardı. Ticarət, yenə deyirəm, ticarət görmədim mən orada. Belə də, amma səhnəci özü yaxşı səhnəci idi. Yaxşı oynamasalar da səhnəci özü yaxşı. Aktyorluq yaxşı deyil. İdeya yaxşı idi, fikir yaxşı idi. Hamıdan indi maaş kartı var da, eləmi? Məsələ, o çatmayanda o ayaqqabını qoydu bir qırağa, eləmi? Yəni, ikinci bir zatı gələndə, yəni bunun özünün seçdiyi kofta və yaxud yubqa və nəyəsə, gələndə onun kartını götürəndə, bəs mənə bir şey almırsan, deyə almışam, deyə bir imkan verir, ala, bu da sənkidir. Amma öz koftasını verməmək üçün qırağa qoyunmaq üçün, onun maaş kartına istifadəyə, bu ticarət olurdu, bu artıq ticarətdir. Bax, sənətkar yanaşması. Keçək növbəti videoya. Sabirabad Gənclər Evi də video göndərib ticarət mövzusunda. Baxaq. Oğul, bilirsən, bu çətin işdir. Həm də bir o qədər məsuliyyətdir. Artıq bu ənənəvi ticarətin davamçısı sənsən. Ged oğlum, mən sənə güvənirəm. Şor var, şor. Ay, şor. Sən şorun şordur. Nə şordur? Əmi, ay, əmi, şor neçəyədir? Ay, dayı, haram şordur bu? Bu nə şordur, abi, nə şordur? Çək bundan üç kilo, çək. Naşadır, deyə, tovba. Ay, bacı, bir-bir, bə, bir-bir. Yanasan, ay, nə deyə? Uşaqlar, maçətə gedək, şikolat alır. Ay, nə şikolat? Bundan sonra şorkolat al. Şorkolat al. Yeməyənlərə tövsiyə. Nə deyib? İndi videodan mı danışaq, şordan mı? Nə deyirsiniz? Heç birindən, növbəti videodan var. Heç birisindən. Yəni, hamı şokla baxdı ki, görəsən orada nə bilir? Yaxşı başladılar. Elə bildim, qurtlar vadisində baxdım. Səs vermə ədalətli mi olacaq? Qruplaşma mı var? Sumqayıt Gənclər Evinin də videosu var, baxaq. Salam aleyküm. Ay aleyküm, əssalam qaqaş. Telefonda sizə danışmışam. Bəli, bəli, mənlə danışmışdım. Bax, qaqaş, 96-cı ilin maşını. T-Class, birbaşa, evə işə sürülüb ancaq. Vuruq, yox, udar, yox. Hər şey ideal formadadır. Qiyməti nə qədər olur, qardaş? Sənə kimi, qardaşa 15 min. 15 min? Biraz baxa deyə, qardaş. Qardaş, biraz düz elə də. Sənə deyirəm ki, 15 min. Verə bilirsən, ver. Verəmirsən, davay burdan. Yazsa, görərsən. Göz deyirəm. Salam, əmi, salam. Aleyküm salam. Nə daha deyir bu, dədənin qiyməti qoyubsan maşına? Valla, təmiz maşın, əmi. Problemsizdir bu? Heç bir problem yox. Dəqiq olsun. 100%. İndi mən bundan problem çıxardaram. İşləmir. 10 dinam uşaq xarab eləyib. Maa daxil yox. Bu taşaranın günləri. Ütülü ver bunlar. Dəkmək lazım. Bu nədir? Bu lazımdır. Hə, tullu nə bu? Valla, problem. Sən qaynadır, amma tur. Yox, qoy, görüm ora. Axşam dən gəlmişim olub, ha. Biraz yağ yeyir, ona görə. Bu maşına özünü öldürə, mən 2500 pul verəm. Onun artıq verməm. Sən Allah, 2500 nədir? Ay, axşıqda. Sağ dedim ki, 2500. Valla, həyatda biraz yuvarmaq lazımdır, gözası olmaq lazımdır. Videomuzun qəhrəmanı da arxada eləşib. Coşqun bəy, sizin düz arxanızda videomuzun qəhrəmanı. Halal olsun. Hal verir, yaxşı bacarır. Əsil ticarət gördük biz burada. Əsil doğrudan da alış-veriş gördük. Əsil canlanma gördük. Millilik gördük. Yəni, özümüzə xas olan bir obrazları gördük. Təbrik edirəm uşaqları. Dərin nəfəs aldım. Afaq xanım, alış-veriş edərkən adətən necə qiymət öldürürsünüz, yoxsa nə varsa onu alırsınız?
Mən alış-veriş bacarmıram. Heç yox bacarmamısınız. Yox. Yaxşı, Rafael bəy, siz adətən evdən xanımlar siyahı yazırlar, bazara kişini göndərəndə elə o telefonda qalır. Flan şeyi deyirsən, nəyi deyirsən, qiymət öldürürsüz yoxsa? Yox, mən bazara getmirəm. Mağazaya da getmirəm. Gedə bilmirəm. Niyə? Tanıyırlar. Sağ olsun da tamaşaçıların əlində. Bazarda da çəkdirir. Pulsuz təqdim edirlər ki, pul götürür. Yox, zarafat deyir, gedirəm, müəyyən şeydə lazım olanda əlbəttə ki, qiymət də danışırsan. Tək bazarda yox, ümumiyyətlə, nəsə bir alış-veriş elə. Qaldı ki, videoya mövzu ticarət idi, o mövzuya uyğun bir video rolik gördük. Gördük. Yeganə bir də sondakı sözü başa düşsəydi, aydın desəydi bilər uşaq. Çok güzel bir şey. Biraz jivoy ol. O. Biraz ayıp. Jivoy, on dedi. Biraz ayıp ol. Ha. Biraz ayıp, jivoy. Ha. Bu aslında ilkin internet sayfalarında çok tanınmış bir oğlandı, dostumuzu. Onun bir çok videoları var. Kepkalı oğlu. Ha, bala jivoy, bala sen böyle ve onu devam ettirdi burada. Yani uşaqlar müraciət ediblər ilkinə. Və o videoda alınıb. Yəni, heç orada ilkin də olmasa, o sözü başqa bir adam deyilsəydi, yəni o mövzu var idi orada. Ticarət roliki biz gördük. Var, təbrik edirəm uşaqları. Bəyənildiniz dostlar, özünüz-özünüzü alqışlayın. Coşkun bəy, videonu bəyəndiniz, onu bildiyi rəylərinizlə bildirdiniz. Amma mən o sualıma sizinlə cavab istəyirəm. Siz yaxşı qiymət öldürürsünüz, yoxsa Rafael bəy? Qiymət öldürmək? Hə. Mənə gəl ki, mən. Siz yaxşı öldürürsünüz. Nəyin qiymətini öldürürsünüz, misal üçün? Ən çox, ən belə yadınızda qalan filan qiymətdən filan qiymətə qədər indirdim. Yox, yadımda deyil, çünki hər gün alış-veriş edirəm deyənə. Yaxşıdır. Onda sizin alış-verişdə aranız yaxşıdır, Rafael bəydən fərqli olaraq. Yəni, gərək yaşadığı mühitə öyrəşəsən də. Variantın yoxdur. Variant yoxdur. Başqa variant yoxdur. Öyrəşmək yaxşıdır. Amma baxır arda. Suraxanın gənclər evinin də videosu var. Gəlin baxaq. Salam əleyküm. Xoş gəldin. Salam əleyküm abi. Havalar yaman soyuqdur. Mənə bir dənə qəşəng kostyum bir qutqa verin. Sağ ol, gələ gəl qutqa verəm mən. Momo. Dərk olsun, canım istəsin. Ay, canım istəsin. Ay, həmiz. Boş yoludur, ha. Boş yoludur. Geyim görüm hayatım. Ay, iki balamın canısı düz eyninə qutqa. Biraz balacadır, o da yuvan kimi açılacaq. Başa düşdüyümü? Yudun açılacaq. Heç tamam ol, heç. Oldu. Şeydir, get orada ödəniş elə. Oldu mama oğlu. Ay, kişi, ne inirsən burada? Heç nə qutqalar sayıram, ne inirsəm ki? Ay, kişi, bəs bilmirsən bizim mağazında paltar saymaq pulmandı? E, valla. Ə, sən öl. Neçə paltar sayırsan, haqsatda? 5 dənə qutqa sayırsan. Bu. Ə, bir paltara baxmaq 10 manatdır. Dava, yerli manat ver görün. Olur. Hə, dava. Sağ ol, haqsat. Hə, alverin olmayan vaxtı nətər Allahdım. Necə də Allahdım, 5 dənə qutqa sayırmamışdım, 10 dənə qutqa sayırdım. Zaman açıdım. Bu necə aldadır? Sür. Olmayan bir şey. Paltara sayda udduğunu düşün. Paltara baxmağına görə pul alır. Bu sürdür. Bu yəni belə bir şeylər təsadüfi olur. Bəlkə də heç olmur belə şeylər həyatda. Biraz uşaqlara məsləhətim odur ki, həyatda baş verən ticari hadisələrə müraciət eləsinlər. Hələ mövzu ticarətdirsə. Fuad bəy, aldanmısınız? Buyurun. Bir neçə videolarda da şahid oldum. Niyə ləhcədən istifadə edirlər ki? Yəni bu ləhcə düz deyil, ləhcə yəni pis bir şey deyil. Sadəcə olaraq yəni mən gərək duymuram. Mövzu ilə də videonun heç bir əlaqəsi yox idi. Yəni ticarətlə heç bir əlaqəsi yox. Amma Coşkun bəy, gəlinlik mağazalarında o qayda var. Gəlini əgər geyinib baxırsansa 5 manat, 10 manat məbləğində ödəyirsən. Hər dəyişdiyin gəlin. Bəli, bəli. Çünki ona əziyyət də axı geyindirirlər, bağlayırlar, bir iş var orada. Onda yəni, hər, pul verməlisən. Bəli, bəli. Hər geyinib baxdığın gəlin niyə gedirsə hər mağazada yoxdur, amma bir çoxlarında var bu adət. Mən şahis, bizdən heç birimiz bilmirik. Biz gəlinlik geyinməmişik. Geyinmişik, sənətimizlə əlaqədar geyinmişik. Rafael bəy, aldanmısınız, aldatmısınız ticarət mövzusunda? Yox, mən heç nə satmamışam, axı alladım. Allanmışsınız. Sənətimizi, belə deyək də, satmışıq. Onu da, valla, hər dəfə insafla çıxış eləmişik. Amma məni alladıblar ticarətdə, hə. Keçən verilişdə də dedim, elə
məhz o maşın mövzusunda. Afak hanım, heç olub sizi aldadıblar? Belə pərt olmuşam ya, həddindən ziyadə. İnanırsınız, elə bizdə də aldatanın yerinə utanmışam. Maşın alverində olubdu da. Cavan oğlandı da, belə yəni, uşaq da öldü, yəni cavan oğlandı. Deyir ki, siz nə danışdınız? Mən deyir, bunu gətirmişəm Almanya'da, iki balam ölsün. Bir sözün başında deyil, bir axırında, bir başında bir axırında. Dedim ki, Əhməd müəllimə ki, Əhməd qurbanım, uşaq da incitmə də, indi bu qiymətə verir. Varındı, al, yoxundu, gət çıxar gedir də, bu nə deyil. Əhməd deyil, ay, valla, bu qiymətə deyil. Deyim, qiymətə deyil, gedir. Deyir ki, axı, markası xoşuma gəlir. O, Baleşikda, Nemetski maşınları. Neyse uzun söz. Sonra elə oldu ki, mən il yarımdan sonra təsadüfə, mənim öz uzaq qohumumun qızı həmin oğlan aldı. Deyim, da bura gəl. Bəs sən deyirdin ki, iki balam deyil. Afaq ağam, mən evli de öldüm. Qaqaz yalan deyilmişim. Təsəvvə gətirsin. Allah, bir sözün başında deyil, bir axırındakı iki balam ölsün. Mən də gözlərim yaşarır ki, Əhməd, sən Allah belə eləmə də, bu iki balasını öldürür səhərdən. Sən deyim, haqqası yalan imiş. Almışdır, avtomobili almışdır. Hə? Avtomobili almışdır nəticədə. Aldı, yox, almadı. Onda olmayan balalar. Əslində, biz baxdığımız o birinci videoda da, Ağstafa şəhərinin gənclərinin çəkdiyi videoda, orada da iki nüans vardı ki, onu maşın alverçiləri eləyiblər, bardaçoka çörək qoyublar, deyil, çörəkli maşındır və buna kraska dəymir, balamın ölmüşünə, yəni şüşüyə kraska dəymir, demir ümumi maşına. Yalan danışmır, əsas odur ki, vicdanıdır, yalan danışmır. Düz deyil, çörəkli maşındır, maşında çörək var, yəni bu bir növ var da, elənsinə, antlar içirlər. Coşkun bəy, sizə aldanan olmayıb? Həyatı boyu. Ooo. O demir, deyir, həyatı boyu, allana, allana. Davamı gəl. Yalan dünyadır, yalan dünyadır. Yalan dünyadır. Surahanı Gənclər Evinin nümayəndələri bugün burada eləşirlər. Alqışlayın özünüzü. İndi digər komandalar, bəyənənlər alqışlasın Surahanı Gənclər Evinin videosunu. Özünüz alqışlamayın, siz özünüz dayanın. Bəyənməyənlər alqışlasın. Bəyərdən gözümüzə soğurdun, qaldır da. O, siz hardansınız? Bir alqışlayan, qaldırın bir kağızı, görüm hardandır. Hə, Xəzər Gənclər Evinin nümayəndəsi bəyənmədi. Özü düz yanlarında eləşmişsə, qorxmursu. Yox. Davam edək, dostlar. Şəmkir Gənclər Evi də maraqlı bir video hazırlayıb deyirlər, amma görək müsifər heyətimiz nə düşünəcək. Gələn müştəri, gəl. Mandalindən qalmadı. Alan alınanmaz, evdə danılanmaz. Salama qardaş, mandallərin şirindir mi? Salama xanım, şübhən olmasın, ey baldır, bal. Və kilosu neçə yədir? Kilosu 2 manat. Gəl, ay müştəri, bu mandalindən yeğənin qəbirsandığa bileti yanmaz. Ay qardaş, məndəki mandalin həm daha ucuzdur, həm daha şirindir. Balamın ölmüşünə öz bağımdandır. Ay, Allah verdi, fırmağa bax görüm. Ay, sən havaq bir corun var idi ki, bir kəfənin da ola. Sən havaq öyləndin, ə, şuan olsun sən. Ay, yıxsın, Allah verdi, həqiqə də mandalindən qalmadı. Bayaqdan dəhdəhlə təriflədiyim mandalinlər budur. Eh, tağlası olmadıq. Allahım, nəydi günahım? Xanım, Afaq xanım, o səhnəci yadıma düşdü. Bir kilo almanı yeyib deyir ki, dadı yoxdur. Dadı yoxdur elə də bunu. Həmən səhnəci yadıma düşdü. Quba alması, quba alması, dadı yoxdur. Üç kilo almanı yeyib, otarıb, indi deyir, dadı yoxdur. Buraya bax, mənim ağzımın dadını məndən yaxşı biləksən. Ay, Rafael bəy, bu Coşkun bəy Lənkərandan gələndə sizə limonla, mandarindən, feyxuadan gətirir. Çünki burada mandarin dedilər amma. Necə? Özü gedir Lənkərandan, bol-boluna gətirir. Özü gedir, gətirir. Yəni, hədiyə ehtiyacı yoxdur. Nədir, bəyəm, başa düşməm, Rafalim bəyəm vitamini çatmır, Coşkun olayı Lənkərandan daşısın. Subtropik meyvələr daşısın.
Bazar doğru gidip alır mısın? Şimdi bizim kitap giyip onun lenkanına limon getirdim. Vallahi öyle bir hoş damır, limon da hoş damır. Bəxtiniz getirip onda. Necə idi video? Şəmkirlilər mandarindən danışdılar. Adətən lənkaran zonasına məxsusdur bu zarafatlar. Hamı düşünür. Gördünüz Fuad bəyin etdi. O yavaş danışır. Ox atma bacarısı. Siz yaxşı ox ata bilirsiniz ama bəkdən danışın. Eşitdim nə dediniz? Bilən də, bilən də. Deyirəm, Şəmkir pomidordan danışsaydı daha yaxşı olardı, nəinki mandalindən. Hə, maraqlı yanaşmadı. Coşkun bəy, Afaq xanım, Rafail bəy, siz nə düşünürsünüz? Mən Afaq xanım bəyə o hadisə danış deyək ki, evlənməyib balasının canından çıxır. Burada da həmən mövzu var idi. Yəni, ticarət idi, ticarətdə də... Bəxti gətirməyən ticarət. Bəli, alladmağa da çalışırdı, çünki yalandan and içirdi. Belə deyək də, yəni mövzuya haradasa yaxınlaşmışdılar, yox? Mövzuya yaxınlaşmışdılar. Fonda gəlin, digər videomuza keçək. Amin. Şirvan Gənclər Evinin videosuna baxaq görək. Burada da, hə dostlar, özünüzü alqışlayın bir. Salam qardaş. Salam, salam. Xoş gəldin. Maşını uzaqdan gördüm, xoşuma gəldi. Danış görüm nəyi var, nəyi yoxdur. Qardaş, valla, gəl, yaxın gəl. 2-3 motordur yağın içində. Salafan kimi maşındır. Amma o balamın canına and olsun, bu maşının paduçkaları bir dəfə açılmayıb. Mən keç, bir də fıranın maşını bax, keç bax. Qardaş, bu neydi gəlir maşınla? Ha qardaş, dedim axı yağın içində maşındır. Sən o şeylərdən narahat olmayı, onlar düzələn şeylərdir. Əsas odur ki, motor yerindədir. Yaxşı, eyv ol. Mən razı da, gəl. Allah xeyrin versin. Allah xeyri versin. Gözünə mən sənə açarı vereyim. Buyur. Allah razı olsun. Gözünə mənim orada bir şey var, onları götürüm, biz gedək. Gəl, gəl. Ha, düş. Saxdıq maşını. Qardaş, bu nə bitdi? Siz niyə bu gündəsiz? Nə olub sizə? Qardaş, bayaqdan mən sənə 10 dəfə demişəm ki, bu maşının paduçkası bir dəfə də olsun açılmayıb. Getdi. Elə bilə özünüz bəyənmədiniz axı. Bəyəndiniz, özünüz özünüz. Danışaq, danışmayaq. Danışmayaq, susaq. Buradan xahiş edirlər ki, davam eləyək. Kimdə onu deyən? Xəzər Gənclər Evi, Şirvan Gənclər Evi, baxın. Yəni, Xəzər Gənclər Evi, siz düşünürsünüz ki, Şirvan Gənclər Evindən daha güclüydü, daha maraqlıydı videonuz. Səs vermə ədalətli mi olacaq? Qruplaşma mı var? Gənclər Evinin videosuna baxaq. Salam abacı. Salam. Palqabaq var mı? Ay, palqabağı nə eləyirsən? Üzr istəyirəm, hamilə olan var. Hamilər? Yoldaşımdır. Palqabağı nə eləyirsən də, gəl sağa bal kimizin verib, şip-şirin oğlun olsun. Yavaş, az yavaş, gədən sulu arzad qonu verir. Afaq xanım. Bugün B qrupunun videoları sizi qani etdi mi? Niyə var işlərində seçmişik, yaxşıdırlar. Bəli. Bu hələ tezdir, bu onlar hələ xamdırlar, bilmirlər, yolu tanımırlar. Amma bu demək deyil ki, cəhd göstərmək, işləmək, çalışmaq lazım deyil. Hazıra nazir olmaq olmaz. Gəlin Yevlax komandasının Gənclər Evinin videosuna baxaq. Bura bax, burada təzə mağaz açıb. Gec girib bir cüt çorab alaq çıxaq. Sən bilmirsən ki, mənim üstümün alaq bulunur. Nə olar ki, sən de bir cüt çorabı mənə çox görürsən. İşə düşdük da, qaş qabağı sallamayacaq, sirsifət eləməyəcək. Qocam haradadır? Çorab adı ilə girdim, amma nə vaxt özümə çox dalmıram. Salam xanım, sizə təkəm eləmək olardı. Salam xanım, mən corab almağa girmişim. Amma gördüm, yaxşı koftalar var. Nə corab, ay xanım, bizə qəşək paltarlarınız var bizim, gəlin.
ne de? Bir tane zorab tüncürüp bütün mağazanı silip süpürmüşsün ki sen? İndirimdeydi da. Ben pul tap satımı kırdıramıram iyi. Ay Fuad Bey'den soruşun. Fuad Bey, kartınızı kime emanet edersiniz? Ged istiyorsan, ne istiyorsan al ama bir yandan da ağlınız kalar ki kaş elədi miydim? Görürsen doğrudan da. Yox. Kartın başına gələcək. Anama həval eləyərdim, güvənərdim. O da ki, yəni ağlımda qalmazdı ki, nə qədər xəstəyir. Çünki bilirəm ki, qənaətlə xəstəyir. Var olsun belə olar. Lakin tamam. De inşallah ayırlarınız. Ümumiyyətlə, qənaətlə nəyisə xəstəmi, pulu xəstəmi, xəsislikdir, düzdür mü? Bu düzgün yaşamaq bir bala. Bəli, Coşkun Bey, israfçılığa son qoymalıdır. O da ki, əziyyətlə qazanan, yəni düşünüb xərcləyir. Amma indiki yaşayışımızda, indiki bu keçid dövrü deyərdim də, yəni ələ xüsus qadınlar. Nə qədər keçici öyü. Nə qədər keçici öyü, yox biz. Ələ xüsus qadınlar hər gün bir şey giymesin. Çünki nə moda, modanın qarşısı alınır, nə ümumiyyətlə o qədər inşaat edilir. Modaya qalsa, üz üstəyəm. Nə istədikləri bilmirlər. Ümumiyyətlə gəri onda heç nə giyinməsinlər. Çünki indi bu dəqiqə heç nə yoxdur modada. Heç nə giyinmirlər. Coşkun Bey, kartınızı Rafael Bey'e rahatlıkla verebilirsiniz. Ne kartım yoktu? Yoktu. Mene o sual olacaksa benim de kartım yok. Sizin de gel. Yaxşı, kartınız olsaydı, mesela için bir layihədən gələn pulu yalnız kartla size ödəyirlər. Rafael Bey gelir deyir ki kartını ver, bir kişi alacağım. Yani verersiz rahatlıkla. Dəfələrlə nə olub? Bəs deyirsiniz kartım yoktu. Yox, kart o kartın içində nə olur? Pul. Maşın olmur ki, pul olur da, düzdür. Yəni puldan söhbət eləyiriksə, yəni bizdə elə söhbət yoxdur. Necə belə yəni vermirsiz, yoxsa verirsiz, rahatlığa verirsiniz? Yox, heç demirik bir-birimizə. Ki mənə pul ver. Hərənin öz pulu özünə yetərincə çatır, Allah'a şükür bu gün. Allah möhtac eləməsin. Yox, ona möhtaclı dost. Möhtac yox, çətinlik göstərməz. Möhtac. Bəs Rafael Bey, siz indi gündür, həyatda xeyir iş üçün lazım olsa verərsiniz rahatlıqla? Əlbəttə ki, verər. Afaq xanım, siz kartınızı kimə əmanət edərsiniz? Necə? Kartınızı kimə əmanət edərsiniz? Kim istəyirsən? Bu sferadan, Rafael yoxsa Coşkunu? Elə işinə də. İçində pul yoxluğuna görə. Amma kodu vermərəm. Dəyərli münsiflər heyətimiz, bugün izlədiyi 14 video arasından 4 toxunulmaz elan edəcək. 4 komandanın toxunulmaz olaraq bu yarışmada davam etməsini bizdən tələb edəcəklər. Yəni, siz kimə səs versəz də verin, amma onun adı buradan çıxsa, Müsifər heyətimizin toxunulmaz olduğu üçün bizimlə yoluna davam edəcək. Odur ki, əziz şən gənclər ədalətli olmağa çalışın. Buyurun, Müsifər heyətimiz toxunulmazları seçsinlər. Fuad Bey tam müstəqil şəkildə qərar verir, heç kimdən danışmır. Yox, məsləhətdaşdır. Böyük kişi yeri bilərdim, mən sənə deyim. Səs vermə tamamlandı. Bəli, zəhmət olmasa, yaxınlaşın masaya. Gəlin. Bizim məktublarımızı, şanlı məktublarımızı görək. Etiraf məktubları, ooo. Hələ indi yazırsınız, Fuad Bey. Onda bu başdan başlayıram. Münsiflər heyətimizin səs verməsini. Bugün nəsə belə, bu dəfə belə yaxşı bükməmsiz. Xayiş edirəm, adətimizi pozmayaq. Baxın, səs vermələrimiz də fərqli şəkildə təqdim olundu. Bəli, dəyərli münsiflər heyətimizin səs vermələrini zərfin içinə qoyarkən çətinliyi çəksəm də bunu bacardım, bacaracam və bacararam. 4 komandanı toxunulmaz elan etdilər. Adından xəbərimiz yoxdur, məlumatımız yoxdur, amma
videoları değerlendirdi bizim değerli müsiflər heyetimiz. Gəlin keçək, komandaların səs verməsinə görək, onlar bugün B qrupundan kimi uzaqlaşdırmaq istəyəcəklər və arzularına çata biləcəklərmi, səs vermə ədalətli mi olacaq, qruplaşma mı var, bilmirik, izləyib görəcəyik. Başlayaq Axstafa komandasının səs verməsi ilə. Salam, ilk öncə hər birinizi Axstafa gəlçəyəm, şəngəç qrupu olaraq salamlayıram və Tovuz. Axı keçən səfər demişdi yarın olmasın, hələlik. Sağ olun, elə neynə söz özünüz bildirizə eləyəsiniz. Astara Gənclər Evi də onları zəif hesab edir. Astara Gənclər Evindən Tovuz Gənclər Evinə əlvida. Ya bismillah deyək, Tovuz deyə başlamışıq. Dedilər özü. Dedilər. Beylaqan Gənclər Evi də düşünür ki, B qrupunda onlar olmasın. Beylaqan Gənclər Evindən Axstafa Gənclər Evinə salam. Bizim seçimimiz sizsiniz. Hələlik. Göranboy Gənclər Evinin səs verməsinə baxaq. Göranboy Gənclər Evindən hər kəsə salam. Beylaqan Gənclər Evi sizi tanımaq xoş idi. Canan görüşlərə qədər. Beylaqana səs verdilər. Gələn görüşlərə qədər dedilər. Davam edək Xəzər Gənclər Evi görək kim yola salır. Xəzər Gənclər Evi adından Göranboy Gənclər Evinin getməsini məsləhət gördük. Qaradağ Gənclər Evinin səs verməsinə baxaq. Qaradağdan salamlar, Suraxaniyə hələlik. Coşqun bəy, qruplaşma iyi gəlir? İyi gəlir, ətri gəlir. Yavaş, yavaş. Gəlməyə başladı. Hətta tüstüsü də görsəndir. Masallı Gənclər Evin fikrincə, B qrupundakı bu komanda çox zəif idi. Hər kəsə salam. Biz Masallı Gənclər Evi olaraq Tovuza bay bay deyirik. Tovuz Gənclər Evi yaxşı başlamayıqdı. Kritikdir vəziyyət. Sabirabad Gənclər Evinin də səs verməsinə baxaq. Salam, biz Sabirabad Gənclər Evi olaraq Yevlaxa hələlik deyirdik. Növbədə sabunçudur. Özünü bugün görməsək də səslərini işləyəcəyik, çünki səs vermədə iştirak edirlər. Biz Sabunsuz Gənclər Evi olaraq Yevlax Gənclər Evinə hələlik deyirik. Yevlaxa dedilər. İki dənə oldu. Sumqayıt Gənclər Evində səs verməsiniz deyə dostlar. Hər kəsə salam. Biz Sumqayıt Gənclər Evi olaraq Tovuz Gənclər Evinə sağ ol deyirik. Dörd oldu. Yaxşı oldu, yoxsa pis oldu? Ya pisliyə doğru gedir burada. Tamaşaçılardan soruşum. Sizcə Tovuz bugün gedəcək? Başa düşmədim axı, bu əl çalmaq nə demək? Gedəcək dedilər də. Hə deyirlər. Hardadır bu əminlik? Yaxşı ki, sizcə Tovuz qalacaq? Yox, yox, bu əminlik hardandır bunlarda? Onlarda? Hə. Ürəklərindən gəlir də. Keçən verilişdə eyni sayda idilər, amma ucar gəldi, keçdi. Bilmək olmaz burada. Amma seçim obyektivdir. Tovuz zəif idi. Səs verməmizə davam edək. Artıq getməsi üçün bir səsi olan Suraxanı Gənclər Evi kimi yola salmaq istəyir? Biz Suraxanı Gənclər Evi olaraq Tovuz Gənclər Evinə getsin deyirik. Ona görə alqışlayırmışlar. Ona görə alqışlayırmışlar o Suraxanı Gənclər Evi. Şəmkir Gənclər Evinin də səs verməsinə baxaq. Salam, biz Şəmkir Gənclər Evi komandası olaraq Tovuz Gənclər Evi komandasına hələlik deyirik. Keçən verilişdə deyirəm də, yəni bu uşaqlar artıq deyəsən qruplaşma var deyə bilirlər nə var nə yox. Orada işlər var, orada bir işlər dönür ki. Davam edək. Şirvan Gənclər Evi kimi B qrupundan yola salır? Hər kəs salamlayıram. Şirvan Gənclər Evi olaraq Sumqayıta hələlik deyirik. Bir şey demək istəyirəm ki, Allah əvvəla onu yiyəsinə qismət eləsin, qalibin əsl seçiləcək. Amma sonra bu nə bizlərdən inciməsinlər, qalib olmayanlar, nə də uşaqlar bir-birlərindən inciməsinlər və bu sağlam bir rəqabətə dönsün ki, gələcəkdə də gözəl videolar çəkib
yollasınlar. Gəlin, səs çoxluğu ilə hələ ki getməsini istənilən komandanın səs verməsinə baxaq. Tovuz Tovuz komandası B qrupundan kimin getməsini istəyir? Hər kəsə salam, biz Tovuz Gənclərev olaraq Beyləqana hələlik deyirik. Beyləqan dedilər. Yevlax Gənclər evinin iki səsi var. Görək onlar kimin getməsini istəyir? Biz Yevlax Gənclərev olaraq Tovuz Gənclərevinə hələlik deyirik. Tovuz dedilər. Tovuzun səsləri çoxalmağa davam edir getməsi üçün. Bizimlə olmayıb, amma səs vermədə iştirak edən Zərdab komandasının baxaq videosuna. Hər kəsə salam. Biz Zərdab Gənclər Evi olaraq Axstafaya hələlik deyirik. Axstafa dedilər. Ürəklər belə istədi. Yox, Bakı deyil. Gənclər Evində səs Allah verməsinə baxaq. Allah ürəklərinə görə verir. Hər vaxtınız xeyir. Biz Bakı Gənclər Mərkəzi olaraq Tovuz Gənclər Evinə əlvida deyirik. Uğurlar. Balakən Gənclər Evi də B qrupundan onları yola salmaq niyyətindədir. Hər kəsə salam. Biz Balakən Gənclər Evi olaraq Beyləqana hələlik deyirik. Beyləqanın artıq 3 səsi var. Hal-hazırda Axstafa, Beyləqan, Yevlax və Tovuzun səslərində hərəkət var, belə deyək. Amma ən çox Tovuz öndədir. Biləsi var, Gənclər Evi nə deyir? Gəlin, baxaq. Tovuz Gənclər Evi, sağ salama, görüşərik. Qısa və konkret. Sağ salamat. Binəqədi Gənclər Evində seçimi var, baxaq. Sabirabad, Binəqədi Gənclər Evi adından hələlik. Sabirabad. Həmişə fikri seçimi müxtəlif olur Binəqədinin. Binəqədinin. Üst-üstə düşmür. Yaxşı, o səs verənlər arasında siz də var idiniz, yoxsa? Yox. Gizlənmə plakatın dalında. Orada kimsə var gizlən. Plakatın dalında gizlənmə. Bir dənə də gülün mikrofona. Mikrofona bir dənə də gülün, zəhmət olun. Rəngiz oldu, saraldı olunca. Deyilişim var studiyamızda. Deyil mikrofonu verin. Neçə ildir belə gülürsünüz? Fikrimi deyə bilərsən. Aparıcı xanım, neçə ildir belə gülürsünüz? Neçə ildir belə gülürsünüz? Neçə ildir belə gülürəm, özüm də bilmirəm həqiqi. Uşaqlıqdan ama yəni gülüşmə hamı gülüb mənim. Nəsə bir qruplaşma var aranızda? Kimdən? Ümumiyyətlə də. Buna normal baxırsınız bu yarışda. Belə bir şey olmalıdır, yoxsa yox? Yox, ümumiyyətlə, hər hansı bir yarışda, toplum yarışlarda qruplaşma və koalisiya düzgün bir şey deyil. Amma belə nəticə olur ki, koalisiyalar həmişə son öz aralarında savaşa qədər haqlı gəlib çıxırlar. Yəni, bu təsadüf olmur. Planlı şəkildə haqlı gəlib çıxırlar. Amma düzgün bir şey deyil. Bunun qarşısını almaq mümkün deyil. Bir yerə qədər ki, ta ki özlərinə qarşı düşürlər. Yəni ki, var. Bunu buradan yəni, almaq olar da, yox, qarşısını. O vicdan məsələsidir ancaq. Aydındır. Siz nəsə demək istəyirdiniz? Öncəliklə, hər kəs salamlayıram. Bilirsiniz necə, hər bir insanın öz düşüncəsi var. Yəni, elə insanlar var ki, məsələn, qruplaşmaya normal baxa bilər. Yəni, elə insanlar da var ki, məsələn, normal baxmır da, çünki birinə qarşı. Ancaq mən, məsəl üçün, hər insanın düşüncəsinə, fikrinə hürmətlə yaşayacağım. Vicdanına bağlı bir şey. Bəli. Mən də öz adımdan hər kəsi salamlayıram. Qruplaşma məsələsində mən də əslində normal baxmıram. Niyə görə? Çünki burada hər birimiz gənciyi və öz istedadımızı göstərməyə çalışırıq Respublika qarşısında. Sırf ona görə də, misal üçün, biz güclü rəqiblərə özümüzün qarşısından çıxartmaq üçün bunlara səs versək, onların bir növ istedadının qarşısını kəsməyə çalışırıq. Düzdür, burada ədalət prinsipi sizlə bərqərar olur. Yəni, siz qoruma altına aldığınız halda çıxmır və siz də güclü komandaların həqiqətən də sırf qruplaşma badına gedməməsi üçün bu kimi qərar qəbul eləmişsiniz və bunun arxasında ayaq dəstəkləyirik. Təşəkkür. Çox sağ olun. Çox sağ olun. Bir də onu demək istəyirəm ki, uşaqlar, sabah finala çıxandan sonra sizin ümumiyyətlə qarşınızda canlı olaraq çıxışlarınız olacaq. Siz bir balaca mütaliə eləyin, bir balaca söz haqqınızı bilin. Yəni, bir sual verəndə qısa və konkret istəsəniz lap ətraflı, amma məntiqli cavab verməyə çalışın. Oldu. Uğurlar sizin hamınız.
Abakan buyurun. Mən çox maraqlandırır. İstər münsiflər heyəti olsun, istər sizin iştirakınız olmayan bir yerdə biz müzakirə aparanda. Mənim üçün bax çox qəribədir. Sizlərdən hər hansınız inşallah Allah qoysa o birinci mükafatı udacaqsınız. Nə eləyəcəksiniz o pulu? Bu maliyyəni sırf Rəşan Teatr Klubunun inkişafına, hətta gələcəkdə səyyar teatr adı almasına və daha potensiallı gənclərin Şirvan və Şirvan ətrafı rayonundan ölkə, respublika bəxş olmasına gətirib çıxara bilər. Yəni, hamısını demirəm, çünki aktyor heyəti də var, onların da məvacib filan zəhmətlərin qarşılığı ödəmələrdən böyük bir hissəsini sırf teatrın inkişafına sərf eləyəcəyik inşallah. Harada yerləşirsiniz? Şirvan. Şirvanda yerləşir. Sizə istəyərdim. Bax, bu elə bir bunu utdunuz. Eləmi? Bax, bu pul Allah qoysa hansınıza da qismət oldu. Və istərdim, bilim görüm ki, hara onu sərf edəcəksiniz. Amma səmimi olaq. Ona görə yox ki, bu teatr lazımdır, kino lazımdır. Yox, səmimi. Bax, buradan gələn hisslərdən. Buyurun. İlk öncə hər birinizi salamlayıram. Düzdür, komandamın adından danışmasam da mən öz adımdan danışım ki, bizim əməkdaşımız Xəzər Gəncəlevinin Arzu Qarazadə deməli keçən dəfə bir fikir irəli sürdü ki, Xəzər Gəncəlevinin yanında bir internat evi var. Elə bil ki, o uşaqlar öz istədiyi arzularını yazıb vərəqə verə bilər ki, bu olsa məsələn mənim gəlinciyim olsa daha xoşbəxt olaram. O pulundan, yəni, onların arzularına həyatı keçirmək məncə daha məqsədə uyğundur. Yəni, 1000 manat getdi oraya, 14 bin deyiləcəz. Peki, mənə verilməyəcək o pul, yəni, komandamıza bölünəcək. Mən belə uşaqlar arasında bölünsə də, mən öz payımı demişəm nə qədər istəyirəm. Gülmə, amma gülmə, gülmə. Mən elektron piyano alacam özümə. Bilmi? Elektron piyano. Elektron piyano. Öz sənətim üstündə çalışmaq istəyirəm. Əvvəla sizlərin qarşısında olmaq həqiqətən həyəcan vericidir. Təşəkkür edirəm. Mən həqiqətən səmimi qəlbdən deyəcəm, mən o mükafatdan elədiyim pulla özümə masaüstü kompüter alacam çəkilişlərimi montaj eləmək üçün. Bəzi videoları, çəkilişləri qısa metrajlı olaraq montaj eləmək üçün. Bu qədər. Gözəl. O qədər səmimi cavab verdilər ki, yəni mən başqa bir yenə də bir şuar gözləyirdim də, amma yox, həqiqətən də gənc uşaq səmimi olur. Ona görə də mən onlarla söhbət eləyəndə ruhən dincəlirəm. Çox səmimi bir söhbət aldı. Təmizlər, sən müsiflər heyəti ilə. Elə biləm ki, elə, bax, onlardır. Onlara görə yaşamaq olar, onlara görə buluşmaq olar. Əvvəla, Şən Gəncin iştirakçıları olan bütün komanda nümayəndələrini burada eləşən gənc tamaşaçılarımız, birinci sizi alqışlayırıq ki, səmərli vaxtınızı, asudə vaxtınızı faydalı şəkildə keçirirsiniz. Ən azından videoları təqdim etməyə çalışırsınız, bunun üzərində işləyirsiniz. Münsiflər heyətimiz ona görə, məhz buna görə sizə çox böyük insafla, vicdanla yanaşırlar. Çünki gənc olaraq ən azından yaxşı bir iş görməyə çalışırsınız. Buna görə sizi alqışlayırıq və səs verməmizə davam edək. Füzuli Gənclər Evi görək kimə səs verib? Füzuli Gənclər Evi olaraq Sabirabada sağ ol deyirik. Sabirabada. Gəncə Gənclər Evin səs verməsinə baxaq. Gəncə Gənclər Evi olaraq demək istəyirik ki, Xəcalətlə dedi, yox. Masallı. Masallıya deyə də bilmədilər, göstərdilər yəni. Göyçay. Gənclər evinin səs verməsinə baxaq. Hər kəsə salam. Biz Göyçay Gənclər Evi olaraq Axstafa Gənclər Evinə bay bay. Artıq 3 səs var. Bəli. Göygöl Gənclər Evi də B qrupundan kimisə yola salmaq istəyir. Salam hər kəsə. Biz Göygöl komandası olaraq təəssüf olsun ki, Toğuz komandasına əlvida deyirik. Sağ olun. Tovuz ağır olsun. Oldu. Kürdəmir Gənclər Evinin səs verməsinə də baxaq. Salam, biz Kürdəmir Gənclər Evi olaraq Tovuz Gənclər Evi ilə sağollaşıb başqa layihələrdə uğurlar arzulayırıq. Başqa nə də əlaqələrdə? Tovuz üçün vəziyyət çox gərgindir. Tovuzda. Qazax Gənclər Evi də kimisə yolu salmaq istəyir. Qazax şəhərindən hər kəsə salamlar. Biz Qazax Gənclər Evi olaraq Goranboya hələlik deyirik.
Göranboy dediler, hatırladık ki, ötən həftə Qazaq Gənclər Evi son anda belə deyə, şansları gətirdi və komandada davam etdilər yarışmaya bizimlə bərabər. Qobustan Gənclər Evi də kimisə B qrupundan yola salır. Hər kəsə salam, hamıya uğurlar. Beyləqə Gənclər Evi, gələrik. Lənkəran Gənclər Evi kimi zəif hesab edir? Salam, biz Lənkəran Gənclər Evi olaraq Sabirabad Gənclər Evi'nə hələlik deyirik. Bu dəfə çox qəribə bir şəkildə səslər paylanır. Yəni, daha çox komandaların adlarını işitməyə başlamışıq. Mingəçevir Gənclər Evi də görək nə deyirlər? Hər kəsə salam, biz Mingəçevir komandası olaraq Beyləqan komandasını qovurlar arz edirik. Beyləqan dedilər. 5. Saatlı Gənclər Evinin də səs verməsinə baxaq. Hər kəsə salam, biz Saatlı Gənclər Evi olaraq Ağstafa Gənclər Evinə xudafiz deyirik. Siyazən Gənclər Evi, son iki səs, görək nə deyirlər? Hamıya salam, biz Siyazən Gənclər Evi olaraq Tovuza hələlik deyirik. Bəli. Və sonuncu səs, ötən həftə yarışmamızı tərk edən Ucar Gənclər Evinin də səs verməsinə baxaq. Hər kəsə salam, biz Ucar Gənclər Evi olaraq Tovuz Gənclər Evinə hər evi deyirik. Səs çoxluğu ilə 13 səslə Tovuz Gənclər Evinin bu komandadan B qrupundan uzaqlaşmağını istəyirlər digər nümayəndələr. Bu istəklərində haqlıdırlarmı? Tovuz Gənclər Evi bizi tərk edəcəyimi? Yoxsa toxunulmazlar arasında adları varmı? Bilmirəm. Yazmısınız? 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 Yox, açıb baxacaq. Əlindədir, bax da. Açıb baxacaq. Həllədə, onu da deyək. Bitti de. Daha ne qaldı? Tovuz Gənclər Evi, taleyiniz buradan asılıdır. Əgər adınız çıxsa, səs çoxluğu ilə Beyləqan Gənclər Evinə sağolaşacaq. Amma adınız buradan da çıxmasa, bu həftə Şən Gənc layihəsini tərk edən komanda məhz siz olacaqsınız. Yəni, yavaş-yavaş açaq. Görək, münsiflər heyətimizin fikrincə toxunulmaz ola biləcək komanda kim idi bu həftə Şən Gənc layihəsində? Çox balaca yazsa da, aydın şəkildə oxuyuruq. Münsiflər heyətimizdən birinin fikrincə, Sumqayıt komandası toxunulmaz elan olunmalıdır. Bu üç bağlamanı sonda açacağım. Növbəti səs verməyə baxaq. Bugün onların getməsi üçün səs verənlər var idi. Amma münsiflər heyətiniz deyir ki, onlar yaxşı idi, davam edə bilərlər. Onların fikrincə, Astara toxunulmaz elan olunmalıdır. Gəlirik növbəti kağızımıza. Onların da getməsi üçün bugün səslər var idi. Adlarını eşidəndə sevinəcəklər, çünki Münsiflər heyətinin fikrincə, onlar bu həftədə Şən Gənc layihəsində qalmalıdır. Söhbət Şirvan Gənclər Evindən gedir. Və ən son sirli bağlamadan gedir söhbət. Səs çoxluğu ilə Tovuz Gənclər Evinin gedibəsini istəyirlər digər komanda nümayəndələri. Amma münsiflər heyətimiz deyir ki, hələ bir gözlüyün görün biz nə deyirik? Baxaq görək onlar nə deyir? Bunu görəndə birilərinin üzü güləcək. Biriləri çox sevinəcək. Biriləri təəssüflənəcək. Amma onlar kimdir? Gəlin baxaq görək. Münsiflər heyətimizin fikrincə, gəl tamaşaçılarımızdan soruşaq. Sizcə burada Tovuzun adı varmı deyirsiniz, alqışlayın. Yaxşı,
Ay Allah, inşallah ki Tovuz değil deyirsiniz, alkışlayın. Eyni reaksiya bildirdiler. Maraqlıdır, görəndə təəccübləneceksiniz. Onun fikrincə, Şən Gənc layihəsində onlar hələ yoluna davam etməlidir. Onların hələ gediləcəyi, deyiləcəyi çox sözü, çox yolu var. Onlar qalibiyyət uğrunda mübarizəyə davam etməlidir. Onları yola salmaq olmaz. Söhmət Qaradağ Gənclər Evindən gedir. Ay, bunu gidər. Ada. Bir əsə həyəcanlandırdım. Əsas da Tovuz Gənclər Evini həyəcanlandırdım, dostlar. Əminəm ki, sonda gözünüz bax bu zərfdə idi. Amma münsiflər heyətimizin ədalətinə söz ola bilməz. Onlar əlbəttə ki, ən yaxşını hər zaman burada saxlayacaqlar. Amma həm də tamaşaçıların bir gözü var, bir nəzəri var. Sizə verilən bu şansı yaxşı dəyərləndirin. Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi böyük bir fürsət təqdim edib siz gənclərə ki, asudə vaxtınızı səmərəli, faydalı keçirəsiniz. Və mən istəyirəm ki, bugün Şən Gənc layihəsini tərk edən, yolunu yarıda qoyan, bizimlə vidalaşıb bundan sonra yalnız səs vermədə üzünü görəcəyimiz o Tovuz Gənclər Evinin videosuna son bir dəfə yenidən baxaq. Salam, abacı. Salam. Palqabaq var mı? Ay, palqabağı nə eləyirsən? Üzr istəyirəm, hamilə olan var. Hamilə? Yoldaşımdır. Palqabağı nə eləyirsən, gəl sağa bal kimizi verib şip-şirin oğlun olsun. Yavaş, az yavaş gədən sular zat qonub eləyər. Ardı yoxdur. Ardı yoxdur. Ardı yoxdur. Ardı var deyənə qədər ardını bir göstərərdiniz deyirik Tovuz Gənclər Evi. Fikrinizcə, əziz münsiflər heyətimiz, bugün Tovuz Gənclər Evi vidalaşaraq doğru qərar mı verildi, ədalətli miydi? Onlar mı getməliydi? Fuad bəy təsdiqləyir. Bəli. Sizcə də ən zəif olar idi? Bəli. Ən zəif. Zəiflərdən biri. Zəiflərdən, bəli. Zəiflərdən biri. Zəiflərin içində ən güclüsü. Rafael bəy? Dedim, zəiflərin içində ən güclüsü, amma sadəcə olaraq o ardı varın yerinə başqa bir tamamlama verərdilər. Afaq xanım? Yəni, fikir birliyi belə oldu. Əlbəttə, zəif komandalar var. Amma fikir birliyi belə oldu. Həm istər iştirakçıların, həm də münsiflər heyətinin. Və ona görə də toz birdən getdi. Ardı var deyə-deyə göstərə bilmədi. Ardı var deyə-deyə ardı olmadı. Keçən dəfə A qrupu bizi çox yaxşı mənada təəccübləndirdi. Bugün də B qrupu bizi təəccübləndirdi. Amma yaxşı mənada yox, çox zəif idilər. Ümumilikdə götürəndə çox zəif idilər. Bilmirəm, mövzunu başa düşməmişdilər ya. Biraz iş prinsipləri vaxt etibarilə bunlara azlıq eləmişdi, nə idisə. Yəni, uşaqlara yenə uğurlar arzuluyuruq. Tovuzun seçilməsi də odur ki, zəif olduğuna görə, zəiflərdən biri olduğuna görə. Burada mən komanda işi də görürəm, qruplaşma işi də görürəm. Yəni, get-gedə biz buna doğru gedirik. Tək ki, sağlam rəqabət olsun, sağlam mübarizə aparsınlar və mübarizənin sonunda doğrudan da, Aysel xanım, siz qeyd elədiyiniz kimi məbləğ var, uduş var, stimul var. Ona görə də gənclərimizə arzu edirik ki, bu yoldan sui-istifadə eləsinlər yaxşı mənada. Yenə deyirik, çəkdikləri videonu heç olmasa anlayışı olan, dünya görüşü olan insanlara təqdim eləsinlər, heç olmasa onlar məsləhət, onların səhvlərini seçib ayıra bilsinlər. Belə də ki, hamıya uğurlar, bu həyatdır. Biri uduzar, biri udar. Çox sağ olun. Qızıldan da dəyərli vaxtınızı bizə sərf etdiyiniz üçün. Çox sağ olun, gəldiniz, bizimlə oldunuz, videoları dəyərləndirdiniz, var olasız deyirik. Əziz tamaşaçılar, bu həftə B qrupundan emojisi ağlayaraq davam edəcək qrup
Komanda Gənclər Evi Tovuzdan oldu. Odur ki, Şən Gənc layihəsini Tovuz Gənclər Evi yarıda qoydu. Sizin üçün yerdə qalan gənclər evlərinə səsləndirəm. Hələ yol davam edir. Fürsətdən yaxşı istifadə edin. Gələn həftə görüşərik. Özünüzə yaxşı baxın. Salamat qalın.